Ora meskunlaşacak, kayıtmayacak. İnşallah, inşallah. Döyüşə yollanarkən çəkilən bu videoda qəhrəman əskərlərimizin həm böyük ruh yüksəkliyi, həm də müqəddəs amal uğrunda necə qətiyyətli olduqları aydın görünür. Qarabağa doğru deyərək döyüşlərə qatılan və şəhadəti ucalan gənc isə ordumuzun qəhrəman kəşfiyyatçısı Nizami Aydəmirovdur. Qubanın Bağbanlı qəsəbəsində anadan olan Nizaminin hərb sənətinə böyük marağı olub. Bu səbəbdən də hərbi xidmətdən sonra kəşfiyyatçı kimi ordu sıralarında qalıb. Hətta hər iki valideynini itirməsinə, ailə vəziyyətində çətinliklərin olmasına baxmayaraq, o sevdiyi peşəsini tərk etməyib. İstəyirdi onu çıxartaq işdən, nənəsi yataq xəstəsi idi, qardaşı əskər idi, axı nənəsi tək qalmasın da yine. Dedi, çıxmıram da, mən işimdə işləyirəm, işimlə razıyam. Hər tərəfli mənim üçün yaxşıdır iş, vətən oğlumdur, işə gitmək istəyirəm. Uşaqlıqdan marağı ancaq vətən idi, hərbi idi, vətənpərvər idi, üzünün boyu balaca da olsa ürəyi geniş idi, ürəkli idi, cəld idi hər şeyə. Qəhrəman kəşfiyyatçı vətən müharibəmizdə şücaət göstərərək adını müasir tariximizə qızıl hərflərlə yazdıran hərbiçilərimizdəndir. O, Cəbrayıl rayonunun azad edilməsi uğrunda xüsusi fəallığı ilə seçilib. Füzuli uğrunda gedən döyüşdə isə şəhidlik zirvəsinə yüksəlib. Cəbrayıl rayon uğrunda gidən döyüşlərdə fəal iştirak edib, düşmənə ağır zərbələr də indiriblər. Yəni bir kəşfiyyatda olmaq kimi həm də güclü döyüşçü olub. Oradan da ki, bir 3-4 gün döyüşdən sonra bula gediblər Füzuli uğrunda döyüşlərə. Orada da ki, bir gün, yəni düşmən tərəfdən atılan mərmiyə görə bunlara qəlpə tutdu. Orada da ki, yaralı olub, bir sutka polyada qalıb, yaralı kimi. İkinci gün hələ bir geri bunu kəşfiyyatçı əskərlərimizdə, yəni onlar gedib bunu götürüblər. Hələ o Füzuli uğrunda gidən döyüşlərdədir ki, şəhid olub. Vətən torpaqlarının azadlığı uğrunda canından keçən Nizami Aydəmirovla təkcə yaxınları deyil, hər birimiz fəxr edirik. 27 yaşlı Nizami şəhadəti ilə qürurumuza çevrildi. Allahın ruhların cənnəti iləsin, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Mən bir əmi kimi fəxr edirəm ki, mənim qardaşım oğlu vətən uğrunda, torpaq uğrunda şəhid olub. Və şəhidlərimizin ruhu qarşısında baş eyirəm, atalarının, analarının qarşısında baş eyirəm. Mən də fəxr edirəm ki, qardaşım oğlu bir daha bu zirvələr, yüksək zirvələrə şəhid olaraq qalxıb. Yaxınlarının da dediyi kimi, hər zaman ürəyi vətənlə döyünən qəhrəman kəşfiyyatçı arzusuna çataraq torpaqlarımızın azadlığı uğrunda cəsarətlə savaşdı. O bununla iki zirvəni birdən fəth etdi. Birinci zirvədə üç rəngli bayrağımızı işğaldan azad olunan ərazilərimizə sancdı. Nizami Aydəmirovun yüksəldiyi ikinci zirvə isə şəhidlik zirvəsi oldu. Qeyd edək ki, döyüşlərdə göstərdiyi qəhrəmanlığına görə şəhid kəşfiyyatçı ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.